Muğtaq Respublikada hərbi hissələrə sovqatların verilməsi davam etdirilir. Növbəti dəfə Xalq Ordu birlikindən ümunə olaraq əskərlərimiz üçün Babək rayonunun Nehrəm qəsəbəsində fəaliyyət göstərən Sumqala üzümçülük təsərrüfatında yetişdirilən 18 ton üzüm və 5 ton alma Naxçıvan qarnizonuna təhvil verilib. Bu gün Muxtar Respublikada üzümçülüyü inkişaf etdirirlər. Bu sahədə qəbul olunmuş dövlət proqramlarının icrası diqqətə saxlanılır. Babək rayonunun Nehrəm qəsəbəsində fəaliyyət göstərən Sumqala üzümçülük təsərrüfatı da fəaliyyətini genişləndirir. Qeyd edək ki, təsərrüfat 2015-ci ildə yaradılıb. Burada yerli və xarici süfrə üzüm sortları becərilir. Yığılan məhsul burada çeşidlənir və soyuducu cambarlara yığılır. Bu məhsullar yerli tələbatı ödəməklə yanaşı xarici ixrac olunur, eyni zamanda Muxtar Respublikada yerləşən hərbi hissələrə də sovqat olaraq göndərilir. Bu ildə təsərrüfatın bol məhsulları hərbi hissələrə təhfil verilir. Bu münasibətlə əskerlərlə keçirilən növbəti görüşdə Təsərrüfatın baş qarnomu İskəndər Abdullayev Muxtar Respublikada sahibkarlığa göstərilən diqqət və qayğıdan bəhs edib, əskərlərə sovgat verilməsinin Xalq Qordu birliyinin möhkəm təməllərə əsaslandığının göstəricisi olduğunu deyib. Zabit polkovnik leytenant İlkin Nəsirov, mayor Orxan Seyidov və əskər Əli Əhmədov Xalq Qordu həmrəyliyindən danışıb, göstərilən diqqət və qayğıya görə minnətdarlıq ediblər. Qeyd edək ki, üzümçülük təsərrüfatında yetişdirilən 18 ton üzüm və 3 Ştonalma Naxtəvan qarnizonuna təhvil verilib. Mahmud Seynov xanım Rüstəmzadə Rəşad Hüseynov xəbərlər.